Bir dəqiqə vaxtınız var. Mən itirəm, rahat-rahat müzakirə eləyin. İki dəfə ər-arvad kimi bir şey müzakirə eləyin. Gözləyirəm. Söz, getdim. Siz yoxa çıxdı. Siz yoxa çıxmış. Ya deyirəm ki, gəl bir yerə bax, hər əbizə bir dənə maşın deyək. Bir dəqiqə də sonra gəldim. Hər bir dənə maşın. Yan görməyə maşın neynəsin? Bir dənə Prius çıxacaq qabağıma, vurucaqsan, avari olacaq. Hey, dədə, bəli, bəli. Yaxşı budur, gəl bir dənə ev alaq. Əla, bir dənə 5 otaqlı ev alaq. 5 otaqlı ev bilirsə, hər otağın elə ki, kommunal üçün 100 manat, ayə 500 manat. Siz gəlsə kommunal ödəyəcək. Lazım deyil. Yo, yo, yo. Başqa şey fikirləş. Başqa şey. Tap, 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 tap. Mən bildim. Mən gəl qızıl alaq, verin lombarda, lombardan da pul götürək. Gəldi, sən başı xarabdır, qızılı niyə alıram? Mən ondan sonra başqa şeylə fikirləşəcəm. Deyirəm ki, həyat evi, villa olsun, basseyni zad olsun, ki, nə çimək, nə deyirsən? Hə, deyirəm, sən çimək, çimək dənizdə də olur da, amma orada da. Səmi. Sən hardaydın bu vaxta qədər? Can.